Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyir. Doktor Canpalı Klinikasının əməkdaşları olaraq növbəti fəsin görüşünüzə gəlmişik. Studiyamızın qonaqlarını təqdim edeyim. Ukrayna Androloqlar Assosiasiyasının üzvü, Androloq elmi üzrə Ukrayna Tibb Elmləri namizədi Doktor Canpalı Klinikasının baş həkimi Canpalı Timanov. İkinci qonağımız Ukrayna Androloqlar Assosiasiyasının üzvü, Doktor Canpalı Klinikasının baş həkimi birinci məmunu Hidayət Mustafayev və bir də mən, Şöhrət Eldəniz, klinikanın mətbuat mərkəzinin rəhbəri. İndi isə mövzunu elan edeyim. Bugünkü mövzumuz yenə də əhatəlidir. CD cinsiyyət sisteminin ağdan gəlmə və qazanılmış infeksiyon xəstəlikləri barəsində olacaq. İlk olaraq yenə də sözü İdarə doktora verir. İdarə doktor buyur. Çox sağ olun. Ümumiyyətlə, demək, CD cinsiyyət sisteminin ağdan gəlmə və qazanılmış xəstəlikləri əsasən somatik xəstəliklər, eyni zamanda somatik xəstəlikdən başqa bir infeksiyon xəstəliklər kimi yəni demək bölünə bilər. Burada mən deyə bilərəm ki, anadan gəlmə və qazanılmış xəstəliklərin insan həyatında çox böyük deməli, iz bıraxması və bu xəstəliklərin gələcəkdə çox böyük fəsadlar verilməsi bizim bir mövzuya qayıtmamıza əsas verir. Ona görə ki, məsələn, mən deyə bilərəm ki, anadan gəlmə olan xəstəlik, məsələn, kriptarxizm götürsə əgər, kriptarxizm uşaqların həyatında çox böyük deməli, iz bıraxan, çox böyük fəsadlar verən və gələcəkdə demək olar ki, bu xəstəliyin fəsadlarından insan həyatında baş verən çox böyük dəyişikliklərlə biz rastlaşmış oluruq. Ona görə ki, əgər kriptarxizm vaxtında aşkar olunmasa və aşkar olunandan sonra fəsadları aradan, düzgün olaraq aradan qaldırılmasa... Kriptarxizm anadan gəlmə salih olsa sonradan qazanılmış. Ümumiyyətlə, kriptarxizm əsasən anadan gəlmə xəstəliyi sayılır. Ona görə ki, bunun yəni, özünün inkişaf tiskli belə gedmək ki, uşaq anadan doğulanda artıq həmin xəyallar öz yerində olmalıdır. Və yaxud da uzaqbaşı, yəni anadan olandan sonra bir həftə ərzində bu öz yerində oturmalıdır. Əgər bu yerində oturmursa, artıq burada kriptarxizm deməli var. Və kriptarxizm yaranması üçün şərait, səbəb nədir, onu araşdırmaq lazımdır. Və eyni zamanda həmin bu səbəblərin araşdırılmasına əlavə, kriptarxizmin gələcəkdə verə biləcəyi fəsadların qarşısını bugündən alınmalıdır. Yəni, uşaq hələ körpə ikən, yəni uşaq inkişaf dövründə, keçirdiyi dövrlərdə bunun aradan qalxması vacib şərtdir. Çünki kriptarxizm hər vaxtında aradan qaldırılmasa, bunun verə biləcəyi fəsadda çox ağırdır və insan həyatında həm sonsuzluq kimi, həm cinsi zəiflik kimi, həm asterik sindrom kimi, həm ümumi immunitetin zəifləməsi və insanın cəmiyyətdə tam təcrüb olunmasına qədər gəlib çıxan hallarla rastlaşmaq mümkündür. Ona görə də kriptarxizmin verə biləcəyi fəsadları aradan qaldırılması yol isə, artıq bunu deməli, uşaq yaşlarında müalicəsinin başlanması deməkdir. Çünki həmin dövrdə, hansı ki 20 yaşına gəlib çatıb, 21 yaşına gəlib çatıb, o kriptarxizm fəsadlarından qaldırmaq mümkün deyil və bunu aradan qaldırmaq mümkün olmadığı üçün onun insanın həyatını dəyişmək də mümkün deyil. Ona görə də bunun nə qədər doğrudan da çox çətin və təhlükəli bir iş olduğuna yəni diqqət etmək lazımdır. Valideynlər diqqətli olmalıdır. Valideynlər, eyni zamanda həkimlər, eyni zamanda bütün cəmiyyət və cəmiyyətdə olan bütün insanlar bu işdə çox həssas olmalıdır, çox diqqətli olmalıdır. Əsasən, yəni, uşaqlarla işləyən deməli, sahə pediatrları, sahə həkimləri buna diqqət eləməlidir və bu məsələni vaxtında araşdırmalıdır. Eyni zamanda o uşaqların ildə bir dəfə heç olmasa həkim androloqları tərəfindən yəni müayinəsini təşkil etməsinə kömək etməlidirlər. Ona görə ki, burada biz keçən dəfədə burada gətirmişik deməli həmin ölçüləri, həmin inkişaf dövründə xəyaların ölçülərinin yaş dövrünə uyğunluğu, eyni zamanda onun hərəkəti olmaması, burada həqiqi kriptarxizm və yaxud da yalancı kriptarxizm olması məsələsi vaxtında aşkar olmalıdır. Çünki kriptarxizm müalicəsində buraxılan bəzi taktiki səhvlər var ki, bunları doğrudan da gələcəkdə insanı bağışlamaq olmaz. Çünki burada yəni, terapevtik müalicənin nə vaxt aparılması, cərrahi müdaxilənin nə vaxt olması vaxtında düzgün aşkar olmalıdır. Yəni, bilirsən, birini buraxmadan ikinci pildə keçmək doğrudan çox böyük səhvdir, yanlışdır. Çünki bu insan həyatında buraxılan səhvi aradan qaldırmaq çox çətindir. Ona görə də kriptarxizm müalicəsində və onun diaqnostikasında həkimlər çox ayıq olmalıdır və düzgün istiqamət seçməlidir. Və burada məsləhətləşmək, eyni zamanda məsləhətləyən və burada vaxtında aparılan müalicənin effektivliyinə biz tam təminat verə bilirik. Ona görə ki, yəni tutar ki, bizdə bu dəqiqə aparılan kriptarxizm müalicəsində demək ki, 75-80% halda cərrahi əməliyyatı olmadan həmin uşaqların gələcək həyatı təmin olunur və xəyallar yerinə qoyulur. Bu nə qədər böyük bir uğurdur. Bilirsiniz, yəni tibbi sahədə aparılan bu müalicədə əgər 75-80% proqnozla xəstə müalicə olunsa,
Bu çok büyük uğur. Ve bu uğuru cerrahi ameliyatsız. Ve bu uğuru doğrudan da damlak olmaz ve bu uğuru inkişaf ettirmelidir. Ona göre de uşaqlarımızı geleceğin oynamağa değmez. Çünkü bu uşaqlar yani, her bir ailenin demeli, bu problem evladıdır. Çıkan kimi cerrahi aparmasınlar da böyle değil. Ümumiyyətcə, yani cerrahi aparsalar ve cerrahlar yani bu işe o dəqiqə müdaxilə etmesinler. Ve bu işi mesele teşkil etmirlər. Bunlar birinci müraciət edirlər ultrasəs həkimləri. Yani, ultrasəs həkimləri müayinə edir, baxır, görür ki, deyək ki, xayalıqda deyil, qasıq kanalındadır. Yaxud da qarın boşluğunda olanda hiç onu görmürlər ultrasəs müayinəsi. Ona görə də bunlar nə edirlər? Yəni ki, ultrasəs müayinəsindən sonra hemen bu xayanı necə yuvasına qoyaq deyən kimi deyirlər cərrahi yolla. Cərrahlar da təbii ki, atqaz etmir. Yəni ki, demir yox, bir gözləyək, bunun müalicəsini verək, müalicə edək, ondan sonra baxaq, görək, düşmürsə, onu da bilirsiniz. Eyni məqama gəlib çatırıq ki, biz burada varikosel əməliyyatı nədir? Onu soruşacaqdım ki, o da həmin problemdir. Ən birinci də onu edirlər, sonsuzluqdaki, cinsi funksiya zəhərindəki bu varikosel də bağlıdır. Birinci əməliyyatdan başlayırlar, ancaq bütün dünyada əməliyyat sonuncudur. Eyni zamanda da kriptarxiz əməliyyatı kriteriyalar var. Bəli. Səbəbi bilirsinizmi? Əməliyyata biz də göndəririk xəstəni. Ancaq nə zaman? O zaman ki artıq buna göstəriş var. Yəni ki, müalicə ilə istivanada oturmaqla əgər bu xaya öz yuvasına düşmürsə, təbii ki bunda artıq biz də məsləhət edirik ki, bəli, burada cərrahi əməliyyata ehtiyac var. Nə üçün? Çünki bəzən olur ki, xaya qasıq kanalında spayka ilə bir dənə yəni sapla qasıq kanalına bağlanmış olur. O zaman neçə ki cərrahi əməliyyat olunmuyorsa xayanı öz yuvasına qoymaq mümkün yolun, deyil. Yolun hərəkəti bərpa olmalı. Bilirsiniz, ancaq biri də var ki, heç bir problem yoxdur yalnız burada. Hətta valideynlər özləri dəfələr olur ki, görürlər ki, deyək burada toxum xaya deyək ki, öz yuvasında olur, gah da kaçır. Və onu da deyirlər əməliyyat etmək lazımdır. Hansı ki ona əməliyyata ehtiyac yoxdur. Ümumiyyətlə 100% ona ehtiyac yoxdur. Ne üçün? Ona görə ki, burada qasıq kanalı genişdir, xayanın ölçüsü kiçikdir. Ona görə də o qaçır yuvada gizlənir, bəzən də düşür öz yuvasına. Bu yalancı kriptarxizdə bunu eləməyə yuvasına da düşür. Ancaq təəssüflər olsun ki, onu da əməliyyat edirlər. Burada biz dəfələrlə, yüzlərlə dəfə artıq o cür uşaqların müalicəsini vermişik. Bir aydan sonra artıq xaya öz yuvasından qasıq kanalına qaçmır, gizlənmir, itmir. Bildiniz mi? Ona görə də mən dəyət doktorun dediyi nə, həqiqətlərə, yəni ki, mən də təsdiqləyirəm və deyirəm ki, hər kəs bilsin, əməliyyat sonda olar. Və əməliyyatın aparılmasında da o qədər yenə fəsadlar var ki, əməliyyatı da düz aparmırlar bəzi həkimlər. Mütəxəssislər yəni düz seçilmək. Mütəxəssis çünki onu mütəxəssis etmir. Qeyri mütəxəssis cərrah onu edir. O da öz başa düşdüyü formada əməliyyatını aparır. Ancaq xaya öz yuvasına düşsə də, qoyulsa da güya o inkişafdan qalır və qəti demək olar ki, ondan heç nə olmur və gələcəkdə həmən uşaq mütləq və mütləq sonsuz olur. Yəni, bunu bilirsiniz mi? İnsanlar özləri buna, belə deyək, mariflənməlidirlər. Bilməlidirlər ki, olmaz burada əməliyyat. Əməliyyatdan öncə tədbirlər var, tibbi, profilaktik tədbirlər. O tədbirlər aparılmalıdır. Müalicə getməlidir. Əgər burada xaya öz yuvasında oturmursa, onda cərrahi əməliyyata təbii ki ehtiyac var. Bunu bizim danışmamıza hüquqlu çatır. Nəyə görə? Ona görə ki biz bu işlə neçə ildir məşğul oluruq və artıq demək olar ki bizim klinikada Sarsuvat klinikasında demək olar ki artıq bir nəsil yetişib ki o nəsil cərrahi əməliyyatdan yayına bilib və özlərinin sağlamlığı bərpa edə bilib. Hər 100 kriptorxizmi ilə müraciət edən uşaqdan 80-də o problemi biz cərrahi əməliyyatsız, qansız üsulla termanların verilməsi, proseduraların aparılması ilə öz yuvasına qoymuşum. Bu faktdır və bunu da mən bugün valideynlərə deyirəm, izahat verirəm və yəqin ki bizi dinləyən bir çox xəstələrimiz var ki, hansı ki onlar özləri də bilir ki, bəli, bu belə bir problem həll oldu və heç bir cərrahi əməliyyata ehtiyac olmadı. Bilirsinizmi,
Kriptorxizmi olan ve cinsi inkişafdan kalmış uşaqları valideynler bəzən onların belə deyək, ilk fizyonomik görünüşündən de tanıya bilərlər. Birincisi, valideynler bunu bəzən bilirsiniz mi? Həkimə müraciət edir. Həkim deyir ki, hələ bunun neçə yaşı var? Deyir, 3-4 yaşı var. 7 yaşında deyir, xaya öz yuvasına düşəcək. Valideyn rahat oturur, hesab edir ki, həkim düz dedi. 7 yaşına qədər gözlüyür, görür yox, düşmədi. 10 yaşına qədər gözlüyür, düşmədi, ondan sonra bizə müraciət edirlər. Ondan sonra cərraha müraciət edirlər. Bilirsiniz mi? Gecikmiş formada. Gecikmiş formada. Və eyni məqamda istəyirdim valideynlərə bildirəm ki, bir də cinsi inkişafdan qalmış uşaqlarda həmişə nə baş verir? Onlar kök olurlar, çox vaxt. Həddən artıq kök olurlar. Və cinsi inkişafdan qalmış uşaqların bədənlərində kişi tipində tüklənmə 12 yaşdan sonra başlamalıdır. Ancaq bu başlamır. Bədən nahiyəsində tüklənmə getmir. Onlar kök olurlar, sinələri çox böyük olur. Belə uşaqları tanımaq çox asandır. Ancaq valideynlər hesab edir ki, bunun övladı kökdür və bunu ya idmana qoyur və yaxud da bunu deyək ki, arıqlatmaq üçün hər hansı bir yol düstur axtarır ki, bu uşağını arıqlatsın. Ancaq bilmir ki, burada inkişafdan qalma var. Ona görə də bu uşaqda hormonal dəyişiklik gedibdir və bu həddən artıq piylənmə, kökəlmə baş veribdir. Bilirsiniz, biz nə qədər uşaqlara deyərdim ki, kökəlməsinin qarşısını almışıq. 2 aya acizə dietasını təyin etməklə onun 5 kilo çəkisini tökmüşük. Hansı ki, heç vaxt bu çəki tökmək mümkün olmuyor. Valideynlər nə qədər burada deyək ki, bu uşaqlarla məşğul olsalar da. Bundan əlavə, əzizlərim, mən istəyirdim deyəm ki, ümumiyyətlə cinsi inkişafdan qalmış qızlarda da belə bir problem olur. Və onlar da həddən artıq kök olurlar. Bunu bilirsiniz, valideynlər gecikdirməməlidirlər. Kök uşaq görəndə mütləq ondan məşğul olmağın yolunu axtarmaq lazımdır. Mütəxəssisi və klinikanı düzgün seçərək həmin həkimlərlə işi qurmaq lazımdır. Ancaq təsir olsun, bunlar bunu həkimə gedirlər. Ancaq o həkim özü nə ilə məşğul olur, özü də bilmir. Və ona görə də burada valideyn deyək ki, bəzən həvəsdən düşür də getmir həkimin yanına və hesab edir ki, bunun müalicəsi yoxdur. Bəzən valideynlər anladırlar, deyirlər ki, 15-16 yaşında düzələcəkdir bu. Bəzən o, əməliyyat edirlər ki, xayanı öz yuvasına qoyalar oğlanlarda, xayanı tapa bilmirlər, qoymurlar və deyirlər ki, əməliyyat elədim, çox uğurlu keçdi əməliyyat və gedər gözləyərsiniz, 2-3 aydan sonra xayanı öz yuvasına düşəcək. Bu dəhşətdir. Bunları mən eşidəndə xəstələrdən dəhşət məni buyurur. Bir yazıq xəstədə 2 ayda gözləyir, 3 ayda, 5 ayda, 10 ayda, 5 ildə xaya yuvaya düşmür. Atrafı yoxunu bir yerdir. Bilmir ki, kimə müraciət etsin, biz minnətdarlıq edirəm ki, bu Dünya TV-nin rəhbəri və kollektivinə ki, inanın mən hər dəfə bunu deyirəm ki, insanlar nə qədər minnətdarlıq edirlər ki, bəli, biz bu telekanalın vasitəsilə çox sizdən məlumat toplamışıq, öyrənmişik ki, bəli, bunu gözləmək yox, təcrüb bunu həll etmək. Çünki bunu gözlədikcə, orada inkişafdan qalma olur və get-gedə vəziyyət ağırlaşır, yüngülləşmir. Ona görə də, əzizlərim, bilirsiniz mi, hər bir valideyn əməliyyatı nəvəsi, oğlu, əməliyyatı keçirdibsə, o valideynlər bilməlidə kriptorxizm əməliyyatını keçiribsə, xaya yuvaya qoyulubsa, qoyulmayıbsa, mütləq və mütləq həmən uşaqlar 16 yaşa qədər androloqların dəhkik qəbulunda olmalıdırlar, mütləq nəzarətində olmalıdırlar və onun inkişafına baxmalıdırlar, görməlidirlər. İnkişafdan qalma varsa ona qarşı təcili müalicə getməlidir. Bəzən olur ki, götürürlər xaya qaçır adını qoyurlar, götürürlər həmən uşağın ayağına tikirlər onu və ayağına tikilmiş o xayalar tam inkişafdan qalır, boğulur, siniri məhv olur və o inkişaf etmir, dərmanın da ona kömək olmur. Belə məqamlar da var və bu məqamlarla da biz rastlaşırıq hər gün. Bəzən olur ki, gedirlər deyək ki, müayinə etmədən, çünki bilirsiniz mi, cərraha gedəndə insanlar gedir, heç bəzən olur ki, cərrah onu ultrasəs müayinəsi etmir, tomografiya da etmir, xayanın yerini də bilmir, gözünü yumur girir əməliyyata, əməliyyatdan da xayanı tapa bilmir, çıxır deyir ki, xaya yoxdur. Və yaxud da deyir ki, xayanı tapa bilmədim. Və hesab edilir ki,
güya düz iş görüb. Onunla da valideyn gəlib oturub, razılaşıbdır ki, artıq əməliyyatda olundu, qutardı işlerimiz. Da bilmir ki, iş dəyişədə getdi, iş ağırlaşdı. Və belə məqamlarda bizə müraciət ediblər və baxmışıq ki, bir dəfə əməliyyat edib, biri deyibdi ki, yox, o yaxşı əməliyyat eləmir, bilməyib. İkinci dəfə əməliyyatda yeni xayan tapıblar qası kanalında. Ondan sonra biz gəlib müraciət ediblər, göndərmişik, tomografiya olunubdur. Tomografiya vasitəsilə aydın olub ki, xaya qarın boşluğundadır. Və onu sonradan, o inkişafdan qalıbdır və o gələcəkdə qarın boşluğunda qalmış xayalar xərçəngə qədər gətirib çatdıra bilir. Və xayanı xərçəngi təbii ki. Və burada həmən xaya mütləq əməliyyat olub götürülməlidir. Çünki ölçüdən qalıb, inkişafdan qalıb, ondan daha heç bir işə yarayası deyil. Ona görə də o mütləq əməliyyat olunub götürülməlidir və elə də etdirmişik. Bilirsinizmi, bəzən olur ki, qoşa orqanların birində olan problem, bunu mütəxəssislər gözəl bilir, həmən problem dolayısıyla ikinci orqana da ötürülə bilir. Qoşa orqanlarda bu funksiya birinin inkişafdan qalması digərinə də təsir edə bilir. Ona görə də o mütləq təcili götürülməlidir. Və bəzən olur ki, bilirsinizmi, burada müayinələr getdikcə, müayinələr apardıqca biz çox məqamlara rast düşürük. Bəzən olur ki, iki dəfə üst-üstə əməliyyat edirlər. Bəzən üç dəfə əməliyyata girənlər var. Bilirsiniz, mən valideynləri qınıyıram, ancaq valideyn deyir, doktor, mən nə edim? O birisi də həkim idi. Getdim, deyir ki, bir də eləməliyik, bir də baxmalıyıq, görək haradadır, gəlib çıxdımı, gəlib çıxırmı. Belə-belə insanlarla aldadaraq əməliyyat ediblər, başlarına oyun açılıb və bu insanların övladları təbii ki, artıq demək olar ki, bu sonsuzluqla üzvə üzdür və bu valideyn onu bilmir, valideyn onu hesabla bilmir. Sonsuzluğun ən böyük, deməli, ən böyük dəhşətli faktorlarından biri kriptarxızla başlayır. Bəli, gələcəyə ünvanlanmış bir şey. Gələcəyə ünvanlanmış. Burada bilirsiniz, nə qədər çətin bir şey. Bugün görsətmir ki. Həqiqi mənimdə, digər məsələdə nəsə kömək edə bilirsən, burada artıq heç bir kömək edə bilirsən. Yox, kömək yoxdur. Deyək ki, xəstənin, əgər o uşağın yaşı 16-ya, 18-ə çatdısa, artıq burada nə dərman verirsən, ver. Xeyr, yox. Təbii ki, orada xaya ölçüsünü böyüdə bilmirsən. Mümkün deyil. Çünki yol daralır, xaya ölçüsü kiçilir. Təbii və ikinci il inkişaf var. İkinci il inkişaf dövrü, deyək ki, uşaqlarda 9-12 yaş arasında uca başlayır. Bu dövrdən həmən həkim onu inkişaf elətdirətdilə, 16 yaşa çatdırmalıdır. 16-17 yaşında artıq toxum hüceyrələri formalaşmalı, çıxmalıdır. Və onunla da xəstənin demək olar ki, sağalması problemi həll olmalıdır. Ancaq təəssüflər olsun ki, bizə müraciət edirlər, 15 yaşı var. Müraciət edirlər, uşaqların 16 yaşı var. 3 dəfə əməliyyat olub bu dövr ərzində və hər dəfə ağır fəsad verilibdir. Və təbii ki, bu uşaqlara biz heç bir kömək edə bilmirik çox vaxtı olur ki. Çünki travma ağırdır. Burada deyək ki, varkosil əməliyyatından kimi, kriptorxuz əməliyyatından da sonra bəzən olur ki, deyək ki, xayalarda infeksiyon proses yaranır, iltihab yaranır, maya yığışır, xayalı şişir, böyüyür və bu da bir ağır problemdir. Ondan sonra onu bir də çərtirlər, cərrahlar, mayasını götürürlər, ikinci dəfə yaranır, yığılır. Bilirsinizmi? Valideyn və hər dəfə maya ora toplaşdıqca, təbii ki, o xayanı sıxır, boğur, inkişafının qarşısını alır və bu uşaqlar təbii ki, gələcəkdə sonsuz olurlar. Ona görə hər bir kəsə bugün deyirəm, əgər sizin uşaqlarınızın kriptorxizmisi varsa, yəni xayanın biri öz yuvasında və yaxud hər ikisi deyilsə, siz cərraha yox, androloq həkimə müraciət etməlisiniz. Klinikanı və həkimi düzgün seçməlisiniz. Və ayrıca, bir məqamı da buradan deyəcəyəm, doktor, qoy insanlar kriptorxizm varsa ilkin öz uşaqlarını isti varnada otursunlar. İsti varnada oturduğundan sonra hansı tərəfdə deyək ki xaya yoxdursa o tərəfin qası kanalını yüngülcə əllərindən masaj etsinlər və xaya öz yuvasına düşəcək. Düşən kimi onu tutub saxlayırlar 10 dəqiqə. 10 dəqiqədən sonra uşağı isti varnadan götürürlər və suyun temperaturası olmalıdır. Hansı suda çimirsə həmən uşaq, həmən temperaturada da vanna verilməlidir. Sinəsinə qədər suyun içində olmalıdır uşaq. Və ondan sonra deyərdim ki,
10 gün eğer haya yuvaya düştüyse 10 gün bunu darbadal edirler. Bazen de 20 günde bunu etmiyorlar. Problem yoktur. Ve ondan sonra buyursunlar bizim klinikte o hayanın yuvasında olmasa da artık o düşmeye meyillidir. Biz onu masaj eden kimi hemen düşür yuvasına. Ondan sonra onun hormonlarını muayene ederik ve ona karşı muayene veririk ve ondan sonra o haya büyür ve o kası kanalına geçebilmir. Gidebilmir ve gizlenebilmir. Öz yuvasında da durur. Da kaçmır. O bazı hekimlerin dediği gibi kaçır bunu tutun bağlayın. Bu bağlamakla mesele halledilemedi bu. Bağlamakla bunu hayanı mahvetti. Artık o oğlanı sonsuz etti demektir. Bunu istedim herkes bilsin. Bunun berfası bilsin. Bizim klinikada hem anatomik cihetten hem fizyolojik cihetten neticesi. Tabii. Çünkü o hayatı öz funksiyonu yerine getirir ve geleceğe yani hiçbir problem, fesat kalmır ve bu da artık insan hayata kazandırması. Ve inşafı da normal. Yani. Hele onu yuvasına koymak her şey o demek değil. O hayalin inşafı ölçüsü var. Psikolojisi ölçüsü, ölçüsü normal olmalıdır. Evet. Ölçüsünü inkişaf ettirmelisin. Muayeneyle olur. Tabii bu muayeneyle gelir elbette. İnkişaf ettirsen artık ikincili cinsi inkişaf başlayanda çanak organı etrafında demek ki burada tüklenme başlıyor. Karın boşuna tüklenme ellerde, ayaklarda, bedenin meyen nahiyelerinde kişi tipinde tüklenme başlıyor gitmeye. Normal bir şey. Ezelenin bir şey yani. Bir de var ki ameliyat eledin koydun yuvasına. O inkişaftan kalıp sen ne iş gördün? Ne ettin? Hesap edersen ki ay valideyn güya ameliyat ettin işin kurtardı. Bununla da her şeyin oldu 100% eala. Katiyen bilin. 100 yok hiç. 5% de eala olmadı. Çünkü o artık ameliyattan sonra travma aldı. İnkişaftan kaldı. Tesadüfü deyek ki mütekessirler var ki onların ameliyatından sonra kaya inkişaftan kalmış. Ama buna bakmayarak o uşakları da inkişaftan kalmasa da bile onlar da profilaktik ilde bir defa da olsa andrologun kabulünde olmalıdır. Biz klinika olarak Dr. Can Polat Klinikası'nda bugün insanlar için yüksek bir şerait yaratmışız. Ne etmişiz? Hekimin kabulünü tam pulsuz etmişiz. Ki bu uşaklar, valideynler getirsinler, göstersinler. Yok, her şey normaldırsa biz sağollaşırız ve deyirik. Bir ilden sonra, 6 aydan sonra bir de bakarız bu uşağa. Yani bunu biz pulsuz edirik. Hiçbir temennasız. Çünkü bu halkımız için, bu Azerbaycan halkının milli genofondu için çok demek olar ki böyle ciddi kabul edilir. O genofonda tibbi nöqteyi nezerinden demek olar ki hizmettir Azerbaycan halkının. Ona göre de azizlerim her bir valideyn bunu etsin, bunu getirsinler, evlatlarını bizimle münasebette kurulsun, onlarla bir sohbet edeyim, bakış geçirdik hayalarına. Yani problemi yani, olan, bunu problem yoktursa o kişiyle sağollaşıp geçsin. Şüphelenen gelsin yoklansın da. Hemen onu muayeneye götürek ki 16-17 yaşında artık bunun tohum hücresi çıksın ve sonra gelecek aile kuranda bu adam sonsuzluk probleminden yüzleşmesinler. Bilirsiniz mi? Bu beri olmalıdır. Ancak tersler olsun. İnsanlar ameliyat edir, oturur gözlüyor, sonra oğlunu evlendirir. Sonra evet. Evlendirenden sonra uşak gözlüyor, uşak olmur. Uşak olmayandan sonra hekime müracaat edir. Bakıp görürük ki tohum sıfırdı. Hayanın muayenesi de varır. Haya üstten kalıptır. İnkişaf etmektir. Ve bundan sonra onu inkişaf ettirmek mümkün değil. Sıfır tohumu berp etmek mümkün değil. Ve bu adam geri dönmez ve her olunması mümkün olunmayan bir sonsuzlukla rastlaşır. Bakın bu ağır faciedir. Bu ağır derttir. Bu ağır problemdir. Ona doktor göre, ona göre de bütün valideynler bu megamlara hassas olmalıdırlar. Yani. Ve ilde bir defa necə ki aparırlar uşaqları, peyvənd elətdirirlər, vaksinasiyasını elətdirirlər. O cümlədən də androloqların yanına aparmalıdırlar, məsləhət almalıdırlar. İşi bilənlə təbii, amma işi bilməyən məsləhət verir. Bəzən ciddi qəbul eləmirlər. Bəzi xəstələr gəlir, deyir ki, apardı uşaq həkimə. Dedi, ay həkim, xayanın biri yoxdur. Dedi, apar gələn hoppasını düşsün, düşəcək yerinə. Bilirsiniz, bu cür lüzumsuz, məntiqsiz sözlərlə insanları alladır. İnsanları belə deyək, düz yol görsə də bilməyənlər də var bizim içimizdə. Ona görə də bu insan da hesab edir ki, həkim də düz deyir. Belə dediyi kimi eləyəcək, düzələcək. Sünnət eləyəcək, düzələcək. Bəli.
Ona göre de birisi burada tonsilin yaranmasında birisi doktor bu tonsilin yaranmasında doğrudan da bazı hırda səhvlər var ki, o hırda səhvlərdə düzeltmək olur. Problemli bilirsiniz mi? Bəli. Biri var köklü səbəb var. Deyək ki, genetik problem. Sadəcə Klefeldir sindromu. Burada kromosom xəstəliyi. Bəli, bunlar başqa şeylər. Bu mümkün deyil. Bunu bildik. Ancaq kiminsə səhv ucbatından, hər hansı bir həkimin və yaxud valideynin səhv ucbatından bu uşaqda sonsuzluq olur. Bir insan taliyyə bilmişsə bunun qarşısını almaq mümkündür də. Bunun həlli var. Həlli olan məsələdə biraz məsuliyyətli olsa insanlar, inanın ki, sonsuzluq problemi oturub gözləyir ki, düzələcəyə. Bu bir problemi də doğrudur. İndi istəyirdim mən, eyni zamanda bu varikosel problemi. Hələ mən də sualım onunla idi. Varikosel virüsü ümumiyyətcə o telefonuma mesajlar gəlir. Yazırlar ki, təbii ki, Facebook'da, WhatsApp'da ki, doktor, biz ailəliyik, iki uşağımız olubdur. İkisindən iki yaxdan qalıqdır. Biz həkimlərə müraciət etdik, dedilər ki, sənin yoldaşında varikosel var, varikosel əməliyyat olunmalıdır ki, uşaqlarınız inkişafdan qalmasın. Bilirsiniz mi? Bunu mütəxəssislər yəqin ki, başa düşür bu məni ki, bu dəhşətdir. Bunu deyən həkimin görəsən, andrologiya elmindən bir xəbəri var mı? Bu bilir mi nə danışır, nədən danışır? Bilirsiniz, mənim telefonuma bəlkə də hər gün WhatsApp-la 3-4 belə bir ailənin mesajı gəlir. Və mən onu oxuduqca dəhşət məni bürüyür. Bir dəfə mi hamı eşitsin? Efir vasitəsilə bunu deyirəm sizlərə. Uşağın inkişafdan qalmasının varikosel ələ, varikoseli olan birinci, ikinci, üçüncü dərəcəli kişilərə heç bir dəxli yoxdur. Uşağın inkişafdan qalmasının buna qəti dəxli yoxdur. Və yaxud da deyirlər ki, və yaxud bir ailə qəbul etmişəm, və yaxud da bir 5-6 saatindən öncə, bu ailədə demək uşaq olub, 2 aylıq inkişafdan qalıb. Qadını yoxluyublar, deyirlər səndə heç nə yoxdur gün kimisən. Kişini yoxluyublar, deyirlər ki, bunun toxum hüceyrələrinin sayı və hərəkətli faizi çox aşağıdır. Orada da səbəb varikoseldir. Varikoseli əməliyyat eləyəcəyik, toxumun sayı da düzələcək, hərəkətli faiz də düzələcəkdir, uşaqdan inkişafdan qalmayacaq. Bu dəhşətdir. Əzizlərim, əgər o oğlanın toxumu az olsaydı sayı, hərəkətli faiz aşağı olsaydı, heç vaxt onun həyat yoldaşı həmən hamilə qalmazdı. Bu mümkün məsələ deyil. Heç vaxt qalmazdı hamilə. Bu hamilə qalıb, ancaq uşaq 2 aydan sonra inkişafdan qalıb. Burada iki səbəb var, hər kəs eşitsin. Biri infeksiyon faktordur, infeksiyadır. Bunu verən dəfələrlə efir vasitəsilə demişik. Sitomegalovirus, gerpes virus, xlamida, mikoplazma, uroplazma. Bunları axtarmaq lazımdır. Və ikinci səbəb genetik faktordur. Qan uyğunsuzluğu. Burada ana ilə cift arasında bəzən qan laxtalanır və əlaqə itir, uşaq inkişafdan qalır. Bu ikinci səbəbdir. Bəzən olur ki, üçüncü, ikisi bir yerdə olur. Həm infeksiya var, həm genetik faktor var. Bu səbəbdən başqa uşağın inkişafdan qalmasına heç bir səbəb yoxdur. Bunu insanlar bilsinlər. Ancaq mən həmən ailəni hansı ki demişdə varikosel əməliyyat baxıram ki, oğlanı şərliyiblər ki, ikinci dərəcəli varikoselim var. Yoxlatdıq özü də ki, və özüm də baxanda bilirəm, birinci dərəcəli varikoseli var. Birinci dərəcəli varikosel Azərbaycanda 1000 dənə, Azərbaycanda yox, bütün dünyada 1000 oğlan yığasa 1000-də də var. Ola bilər birində, ikisində, beşində olmasın. Bu ayda. Ancaq ümumiyyətlə, idmanla kim məşğul olubsa, o adamların hamısında varikosel ola bilər. Birinci dərəcəli, ikinci dərəcəli, bu ola bilər. Ancaq birinci, ikinci dərəcəli varikoseli deyərdim ki, uşaq probleminə heç bir dəxili yoxdur. Və bu belə olsaydı, birinci dərəcə varikosel olsaydı, dünyada 100 ailədən 3-ündə uşaq olardı. 5-ündə uşaq olardı. Bu şübhəlidir. Yoxsa uşaq olmazdı. Hələ də şübhəlidir. Tamamilə düz. Bilirsiniz mi? Bunu insanlar bilmir. Və burada insanları aldadaraq varikosel əməliyyat edirlər. Varikosel əməliyyatı da edəndə heç olmasa ziyanı dəyməyə xeyri yoxdur. Onu əzbər deyirəm.
Hamı bunu eşitsin, hiç kimde xatirine değmesin. Bu xeyri yoxdur. Heç olmayan ziyan yetirmeyen. Ziyanı nedir? Toğumun sayı ve hareketli faizi hemen düşür aşağı. Sıfıra kadar gelir çatır. Bəzən olur ki, 1000 demek 1 ile 0 olabilir. 2 ile 0 olabilir. Bunu bilmek 100 defa rastlaşmışız bununla. Birinci defa değil ki. Ve ona göre de her bir kez bilmelidir ki, azizlerim, varikosit ameliyatı apendisit değil ki, dersen partlayacak təcili ameliyat olunmalıdır. Varikosit ameliyatı 3-cü, 4-cü ağır formada ameliyata gitmek olar. Birinci, ikinci de yok. Bəzən insanlarda birinci dərəcəli varikosit var, ultrasəs müayinəsi aparırlar, yalandan deyirlər ki, sən də 3-cü dərəcəlidir. İnsanlar inandırlar və təcili ameliyat olunmalısın, ona göre uşağın olmur, ona göre uşağın düşür, kalmır, ona göre cinsi funksiya zəifliyin var vs. vs. Yazıq insanlar inanır, gedir ameliyata və düşür oyuna. Düşür bunun problemi quyuya. Ona göre de aziz dostlar, aziz televiziya tamaşaçıları, həmişə həkimi, mütəxəssisi düzgün seçin ki, bu problemle rastlaşmayasınız. Ve burada herkes bilmelidir ki, eğer uşaq inkişafdan qalırsa, dəfələrlə demişik bunu, 1 il 6 ay ərzində təkrar hamiləlik olmalı deyil. Qorunmaq lazımdır. 1 il 6 ay evde oturmaq yox, malicə almaq lazımdır. Her iki cütlük, biri yox. Bəzən olur ki, uşağı, kadın 2 aylık, 3 aylık uşağı inkişafdan qalıbdır, yaxud 6 aylık inkişafdan qalıb düşübdür, və yaxud da doğuş olubdur, uşaq 3 gündən sonra ölübdür. Burada deyirlər, kişidə heç bir problem yoxdur. Problem qadındadır, qadını müalicə edirlər illərlə. Kişi müalicə edən, kişi axtaran yoxdur. Qəti düz deyil bu. Uşaq problemində ailə 2 nəfər deyil cütlük. Bir nəfər deməkdir. Yəni ikisi də birgə müalicə almalıdır ki, uşaq problemi həll olsun. Və eyni zamanda istəyirdim onu da deyim ki, bu 1 il 6 ay ərzində hamiləlik təkrar olarsa, əzizlərim, onun da düşmə ehtimalı 100%-dir. Bunu bilmək lazımdır. Bu, bəzən ailə mən qəbul edirəm, 4 dəfə deyir, uşaq inkişafdan qalıb düşüyü olub. Abala nə qədər ehtimal azalır, gələcək ehtimal azalır. 1 il yarım ərzində 4 dəfə hamiləlik olub. Bilirsiniz, bunlar dəhşətdir. Bunu arıb başa salan, izahat verən yoxdur ki, bir düşükdən sonra ikinci hamiləlik olmaz. Bu 1 il 6 ay müalicəli qorunmalısan, infeksiyalar burada təmizlənməlidir. Doktora, ona deyəcəm, uşaq salmalarda, dediğin uşaq salmalarda infeksiyalar var idi, danışalım. Danışın ki, hansı infeksiyalar var, bu, nəyə görə uşağı salır? Bu, yəni, bu proseslər necə gedir? Uşaq salma prosesində, ümumiyyətlə, Can Polat Həkim dediyi kimi, burada bir məsələ var. Ümumiyyətlə, infeksiyon prosesindən başqa, varikositdə və ya digər məsələlərdə, yəni bunun bağlanmasından əsas söhbət edilirdi burada. Amma infeksiyanın olması əlbəttə, biraz Can Polat Həkim dedi o, yəni əsasən sadə burada virusları, sitomegalovirus, herpes virus. Eyni zamanda anatomik cəhətdən qadınlarda ola bilsin ki, uşaq salmalarda və adət hal alır. Uşağın özündə formada dəyişikliyi var. Təbii bunu yəni anatomik cəhətdən bu cür deyil. 4-5 dəfə uşaq salan xanımların artıq uşaqlığı öyrəşir. O uşağı saxlaya bilmir artıq. Ona görə də bu məsələni bilirsən tam araşdırmaq lazımdır. Təkrar-təkrar hamiləliyə getmək olmaz. Düşdü, birinci uşaq inkişafdan qaldı, düşdü. Və yaxud götürdülər, fərq etməz. Onda 1 il 6 ay qəti qadağan olmalıdır, təkrar edirəm. Həm də ki, bu adəti alanda qadının beynində artıq psixoloji, bilirsən, uyğunsuzluq yaranır. Qadın da yorulur da. Hələ görün nə məqamlar var. Ailədir, müraciət edir, deyək ki, xanımı müalicə edirlər, infeksiyaya görə tapıblar ki, infeksiyası var. Xanımı müalicə edirlər, deyirlər ki, kişində heç nə yoxdur. Gül kimidir, tərtəmiz. Və kişi gedir, ad günündə spirtli içki qəbul edir, toyda spirtli içki qəbul edir. Yemek yer, spirtli içki qəbul edir. Xanıma da infeksiya müalicə edirlər. Baxın mənə. Bu dəhşətdir. O ailə heç kəs sağalmaz. Bizə belə müraciətlər olanda, bizim xəstələr bunu bilir. 1 il 6 ay hamiləlik qadağan. 1 il 6 ay spirtli içki qəti qadağan. Bilirsinizmi? Belə olan halda xəstənin təbii vəziyyəti düzəlir. İkinci hamiləlik normal gedir. Heç bir problemsiz. Və bunu insanlar bilir, bizə müraciət edənlər. Ancaq necə ola bilir ki, qadında infeksiya var, kişidə yoxdur. Bu dəhşətdir. Ola bilir ki, bəzən hidət doktor, orada indi, bilirsiniz, bizim mütəxəssislər gözəl başa düşür. Bəzən olur ki, infeksiya, hadi trixomonyoz. Qadında san tapılır, kişidə tapılmır. Amma var. O demək deyil ki, kişidə heç nə yoxdur.
Bunu yani aile üzvlerinin birinde varsa orasında bu olmalı. Kadın uşaklık yolu geniştir. Orada rahat yakma götürülür akıntıdan. Ancak kişilerde yol dar olduğu için onu götürmek o kadar da tapmak çetin olur. Mümkün olmur. Ama kesenin şikayeti var. Hiç olmazsa şikayetini sana dinlemirler. Şikayetine sual verip cevap alabilmirler. Bildiniz mi? Ona göre de hanım vacidirler. Yazık hanım kabul edir. Ancak kişi gelir arağını içir, spritini içir, pivesini içir. Ve uğursuz mağazı gelir. Uğursuz bir mağazı gelir. Uğursuz. Hesap edin ki hiç bir iş görmediler bu adamlar. Eksine vergesini ağırlaştıra ağırlaştıra gelirler. Ve bilirsiniz millet doktor. Bir makamda demek istedim. Bana WhatsApp'ta çok vakit yazdılar ki bizim doktor der uşağımız inkişaftan kalıptır 3 aylık 2 aylık. Bize dediler ki borun bağlıdır ona göredir. Bilirsiniz. Bunu diyen adam göre ne kadar mentiksiz danışır. Gelin borumuzu yuyak. Borumuzu açak. 10 defa gelecek. Her defa falan kadar hesap edeceksen. Pul vereceksen. Evet. Ve borumu yuyup açacak. Ondan sonra uşağın da kalacaktır. Bilirsiniz mi? Bunlar insanlara dehşetli cezadır. Cezadır derdim. Bilirsiniz o müracaat eden hastalara. Bu yazıkların bazen de gelirler. Dediklerini edirler. Ne değiller dedi. Yine hemen şey olur. El olur derler ki 3 aydan sonra muayene edeceğim hamile kal tekrar korkma. 3 aydan sonra kalır sonra da uşak düşür yine artık ona inanmır. İndi ayrı klinik aktarır. Orada da hemen şey başına gelir. Başarışınız mı? Sonsuzluğa yani siz özellikle geçen gün sizden hemşire demişim. Biz ümmetle sonsuzluğa ailenin problemi filmini açmak lazım. Bu sonsuzluğun meselesi olan da burada hatta sizin dediğiniz başka bir mesele diyebilir doktor. Yani bazı vakit birincili ve ikinci sonsuzluğun meselesi olur. Tutak ki yani tutak ki ne vaxta uşak olur. İndi uşağı olur mu? Demek ki bu falan kesin uşağı olur. Yani. Günah yani kadındadır. Bak, kadındadır. Günah, yani, ona görürsünüz. Yani, yani 1950'de kişinin bir uşağı olurdu. Rusya'da ne bileyim vardı. Özler değiller. İndi diyor ki aile kurmuşam uşağı olmur bunun. Benim uşağım var. 5 yaşı var, 10 yaşı var. Bunun uşağı olmur. Ve burada kişinin de aktarmırlar. Ki bunun uşağı olur. Bu var. Kadın yazık sağlamdır. Hiçbir problemi yoktur. Bakın hele vaziyete. Buna malzemeyi verirler. Emele gelmiş. Ondan sonra el olur ki bu aile bir 3 yıl 5 yıl fırından sonra gelip çıkıp bizim yanımıza. Bakıp görürük ki bu kişi ağır bir infeksiye geçirdik. Hemen infeksiye tohum çıkaran yolları tamamıyla propagalip, bağlayıp daraldı. Tohum deyilen şey 2-3 tane görseniz 20 milyonun evezine 5-10 o da travmalı. 5-10 adet tohumu o da travmalı. Şikes tohumlar. Ve problemin yekesi kişidedir. Kişi aktaran yok. Bildiniz mi? İdare doktor onu düz değil. Belli. Böyle megamlar var. Yaklaşımı saldı. Ve doğrudan da bu megamlar dehşettir. Bilirsiniz mi? Çünkü biz idare doktor. Sonsuzluk problemine diyeceksin kim meşgul olur? Ginekologlar. Ginekologlar antrolojinin bir mireç meşgul olur bunlar. Yani kişiye çaktarmıyorlar. Hiç bunlar hiç ihtiyaç ediyor kişiye aktarmak. Onların yanaşma terbi yani, tamamen terbi onların sayesinde değil. Her düzgündür. Bu burada bir meseleni yani tam karışırlar. Yani tuhaf şey biz hemşire hasta gelende onun hormonal vaziyetinde, infeksiyon vaziyetinde, aynı zamanda immünoloji vaziyetinde, aynı zamanda hastada baş veren bütün o saçmalı kusurlar hamısı araştırılır burada. Tesevvür eden ele sonsuzluk var ki orada psikoloji faktadır. Ve psikoloji faktör. Sonsuzluk probleminde hidayet doktor onu koymaz yalan diye 40% kadar rol oynuyor. Tesevvür edin. İmumi sonsuzluğun 40% psikolojidir. Görün ne kadar dehşetli. Yani burada... Bakın tesevvür edin ki bir ailede tutak ki uşak oldu inkişaftan kaldı. İkinci defa inkişaftan kaldı. Üçüncü defa o hanımın psikolojisi o kadar bozulur ki. Yani o hanımın bir psikoloji desteğe ihtiyacından başka infeksiyonun uşağı var yani. Yani ailede onun yani yola gelmesi çetirler. Hem yola gelmez. Hem baskılar çoğalır. Çok ailelerde sevmi deyin de burada. Çok ailelerde hemen kadını kınıyırlar. Yani. Çok vakit boşanıyorlar. Boşanma da baş verir ki. Bu hanımla uşak olmuş. Bu uşağı saklayabilmiş. Yazık hanım. Bunun hiçbir günahı yoktur. Bu bilirsiniz mi? Burada infeksiyon problemi olup infeksiyon tabii ki 80-90% anda kişiden kanıma düşür de. Bu infeksiyonu öz evlerine getirmemiştir ki. Yani bilirsiniz mi? Burada ezilen hemşire hanımlar olur. Ve hanımı gınıyır. Hamı. Cemiyette. Bu benim oğlumda problem değil. Yoktu. Anası. Her tarafta baskı altında kalır. Baskı altında kalır. Hemen hanımlar.
ki oğlumda problem yoktu. Hamile olur, bu uşağı saxlaya bilmir. Bilirsiniz mi? Bu çok dəhşətdir. Burada problemleri hamı eşitməlidir, hamı bilməlidir, öyrənməlidir və bütün valideynlərə xahiş edirəm. Valideynlər dərk eləməlidir. İnfeksiyon problemlə uşağın düşməsi, bu kusurlu doğulması. Çox bax, kusurlu doğulursa. Bəli, kusuru ondur. Onu soruşaq dedim ki, uşaq doğulur, 3 gün, 5 gün sonra ölür. Nə üçün ölür? Ona görə ki, çox vaxtı bunun mədəsi olur, qida borusu olmur. Yaxud mədəsi olur, 12 barmaq bağırsağı yoxdur. Bilirsiniz, bunu da infeksiyalar verir. Bu da bir böyük problemdir. Yəni, Hidayət doktor onu dəfələrlə deyibdir. Mən də deyirəm, sitomegalovirus, deyək ki, elə bir virustur ki, o ailədə varsa, uşaq birinci düşməsi ilə nəticələnə bilir. İkinci, uşaq düşmürsə, uşaq kusurla doğula bilər. Doğuşar dodaqlıq, qurd ağızlılıq, çəf gözlük, yaxud da deyək ki, bunda beyin vasitəsində yəni baş verən travmalar var. Orada yəni travmalar hər hansı bir orqanın olmaması, deyək dediyim kimi qida borusunun olmaması, mədənin deyək ki, sonra 12 barmaq bağırsağının olmaması və s. və s. Hər hansı bir orqanın birinin olmaması bu kusurdur. Bu kusuru da verən 80-90% halda sitomegalovirusdur. Bilirsiniz mi? Sitomegalovirusu olan insanlarda da səksənmə, diskinmə və eyni zamanda deyək ki, yuxarıdan yıxılan kimi ailə üzvünün hər ikisində və yaxud birində bu ola bilir. Zampol dedim, burada bir şey əlavə edək ki, əlamətlərdən birisi budur sitomegalovirus. Bir dəli məsələ əlavə edək ki, yəni, ümumiyyətcə virus olan insanlarda xroniki yorğunluq sindromu bilən bir sindrom var. Təbii. Xroniki yorğunluqdur. Bu adam işləmədən yorulur. Bu adam, yəni bilirsən, bir... Yatırında da, yatır ki, bu adamın yəni yorğunluq durur. Ona görə ki, burada virus o səviyyə qalxıb ki, xroniki yorğunluq sindromu atıb bunda öz təsiri göstərir. Xroniki yorğunluq özü bir xəstəlikdir. Bəli. Gələcəyi xəstəlik deməkdir. Bildiniz mi? Yəni, o virus çoxdan oturub orada, ona görə. O virus bədəndə oturub, yəni o toksiki təsirindən orqanın yorulur. Belə də nə olur? Halsızlıq, yorğunluq, təmbəllik, ərincəklik, başa düşürsən, canı iş tutmur. İşləmək istəmir. İşləyə bilmir. Oksigenin axıra qədər utilizasiyası gedir. Biri var ki, hər hansı bir işi canı dillə görürsən. Biri də var ki, bilirsən, o işi görməyin xatirinə elə bil ki, insan özünü məcbur edib o işi görür. Bəli. Bu müxtəlif şeylərdir. Ona görə də bilirsiniz mi? Sitomegalovirus onu verir. Deyək ki, qrunç el arasında deyirlər. Belində bu adamların ağrı olur. Kürəklərində ağrı olur bu insanlarda və bu virus da təkcə cinsi yolla deyil, həm də havadamcı yolla da keçə bilir də. Bəli. Və bu virus ona görə də bilirsiniz, keçmişdə insanlar həmişə, deyək ki, qadınlar hamilə olanda ümumi yerlərdən insanları uzaq edirdilər hamiləni. Nə üçün? Çünki deyirdilər orada buna göz dəyərmi, nəfsə mi tuş gələr, amma elə deyildi. Sitomegalovirusdan qoruyurdular. Hamiləyə normal geçsin. Hamilə, çünki hava damcı yolla sitomegalovirus belə bir şeydir ki, heç bir əlaməti bildirmir. İnsanlarda yegən əlaməti sitomegalovirusun səksənmə, diskinmə və yuxarıdan yıxılan kimi yatanda. Bu ancaq yatanda olur. Yaxud da evdə oturub qapı açılanda birdən qəfil bu adam diskinir. Yəni normal onu qəbul edə bilmir. Həm də ki, hamilənin özü immuniteti zəiflədən bir halda. Hamiləli insanda ümumi sistemi də zəhərdir, virusdur bu. Ona görə yəni müqamət qabiliyyət zəif olan adamlarda virus orqaşın mübarizə tədbir gedə bilmir. Tamamilə düz. Həsəl yoluxma ehtiyac etməli çoxalır. Hamiləliyin özü də orqanizm üçün ağır yüktür, qadın orqanizmi üçün. Çox ağır yüktür. Burada da ümumi sistem də zəifləyəndə biraz da burada vəziyyət ağırlaşır. Ona görə də bilirsiniz mi, burada bu məqamların hamısını insanlar bilməlidirlər və hamilə olan xanımlar deyək ki, özlərini qorumalıdırlar sitomegalovirusdan gerpesdən və əgər burada uşaq düşdüsə, hamiləlik inkişafdan qaldısa, mütləq cütlük ikisi də müalicə almalıdır. Mütləq həmən ailə 2 il, 3 il spirtli içkidən uzaq durmalıdırlar. Ancaq təəssüflər olsun, kişi spirtli içki içir, qadın müalicə alır. Bu elə müalicə dünyada yoxdur, olmaz və onun nəticəsi heç vaxt olmayacaq. Bunu hər kəs bilməlidir və uşaqlarda, yəni, doğulsa da o virus tam itməsə, hətta o uşaq gəlib ikinci dəfə doğula bilər. Ancaq hər hansı bir kusur olacaq bu uşaq. Mütləq kusurla doğulacaq. Bunu bilirsiniz mi? Ona görə də inkişafdan qalmadısa, kusurla doğuldu. Kusurla doğulan uşaq, yəqin ki, heç kimə Allah qismət etməsin deyərdik. O heç lazım deyil.
Bu arada çünkü kusurlu uşağı ne edeceksen. Ona göre de bilirsiniz mi? İnsanlar bunları bilseler daha yaxşıdır. Yani daha normal olur. Profilaktik tedbirler geçirmeliler. Rahatını verir ki bu normal geçsin. Bir de doktor, ben istedim ki diğer infeksiyelerden bu üç bacı klamida, mikoplazma, uroplazma ile bağlı. Bu bu deyək ki sonsuzluğun yaramasının əsas faktorlarından. Əsas faktorlarından bu üç bacının tibbdə bunlara üç bacı deyilir. Bəli. Böyük rolu vardır. Hansı ki burada xlamida dəfələrlə biz demişik ki insanlarda konjunktivit verir. Yəni gözə ovcalanma, ovxalanma, qaşınma verir. Silik yollarında sissiz verir. Azaz qırıq-qırıq bəzən tez-tezliyə getmələr. Bu da o zaman kəskinləşir ki soyuq hava lazımdır buna. Soyuq hava olan kimi bu proses kəskinləşir. İnsanlar deyə bilər ki bunlara soyuq olub. Daha bilmirlər ki burada xlamida var. Ona görə burada sislit oldu bu insan. Eyni zamanda oynaqlarda ağrı olur. Artrit. Artrit bu oynaqlarda ağrı əvvəlcə bir oynaqda olur, sonra o bir oynaqda olur və ondan sonra bütün oynaqlarda ağrı olur və oynaqların temperaturası çox vaxt dəyişir. Oynaqlarda şaqqıltılar olur, səs olur. Və demək olar ki, oynaqlar şişir çox vaxt, hərəkətliyi azalır oynaqların, bunu insanlar bilmir. Və xlamida həm də bunlarla yanaşı sonsuzluq verir. Bir 35% hərdəsə xlamida mikoplazma, uroplazmanın sonsuzluqda rolu var, əzizlərim. Və bu xlamida mikoplazma, uroplazmanı həm də tapmağın bir yaxşı yolu da var. Hər bir kəs öz evində, deyək ki, səhər yuxudan durandan sonra bir litrlik bankanı götürür. Sidiyə gelir, 20 dəqiqə o sidiyini bankada saxlanılır. Xlamida varsa, bunu hər kəs bilsin, həmən sidiyin üzərinə pambıq lopası kimi irin çöpləri topalaşır. Elə bil ki, sidiyin üzərinə pambıq lopası atmışsan. O cür qalır və bu əgər varsa, deməli, sizdə xlamida var 100-100 və həmən ailədə təbii ki, sonsuzluq problemi yaşanılacaq. Həmən ailədə cinsi funksiya zəifliyi problemi yaşanılacaq. Həmən ailədə deyək ki, bayaq saydığım o gözdə konjunktivit, ovcalanma, ovxalanma, qaşınma, prostatit yaranacaqdır. Orada məhz kişilərdə xroniki prostatit yaranacaq. Xanımlarda deyək ki, yumurtalıqlarında kistələr yaranacaq. Deyək ki, boruları bağlanacaq. Boru problemi deyək ki, vezikulitin yaranmasında, yəni böyük rol var. Bəli. Toxum kisəsinin deyək ki, iltihabında. Xəyatımda yəni infeksiyon yaranmasına qədər gəlib çıxa bilər. O da epididimi verir. Ağrı verir təbii ki xayalara. Ümumiyyətcə bilirsiniz. Burada böyük məqamlar var əzizlərim. Bunu biz hər zaman çalışırıq ki bir saat ərzində sizlərə müəyyən məlumatları çatdıra bilək. İndi nə qədər çatdıra bilirik çatdırırıq onu. Çatdırmanıza üzr istəyirik. Yəni bunu vaxt çox lazımdır ki insanlarla oturaq, səmimi, təbii danışaqın. İnsanlar mariflənsin, bilsinlər dərdlərini, problemlərini. Bilirsiniz. Bu xroniki infeksiyalar müalicəsində üzr istəyirəm. Yəni bir məsələ demək istəyirəm. Ümumiyyətcə yəni bu vaxtımız az qalıb. Ona görə sizə bu tərəfini əlavə edək ki xroniki infeksiya müalicəsində məsələn bizim klinikada qurulan kimi o fizioterapevtik müalicə üsullarının tətbiqi çox vacibdir. Çox lazımdır. Çünki burada infeksiyanın həm aktivləşməsi, üzə çıxması, həm qan dövrünə sürətlənməsi. Birisi dəfələrlə göz xəstə deyir ki, xroniki formada gəlibdir. Bəli. Burada deyək ki, infeksiya burada köbələk olubdur deyək, trikomoniyoz olubdur, gonokok yoxdur. Bəli. Ancaq müalicə 10 gün gedir, dərmanlar gedir, 10 gündən sonra artıq gonokok çıxır ortaya. Xəstə deyir, ay doktor, keçən dəfə 10 gün əvvəl gonokok yox idi, indi gonokok var. Biz ona izahat veririk ki, trikomoniyozun həzmində gonokok yaşaya bilir. Trikomoniyozu öldürdük, gonokok çıxdı ortaya. Bildiniz mi? Bu da nə zaman ola bilir? Həmən dərd doktorun dediyi fizioterapiya aparatlarının köməkliyi ilə biz dərman və aparatları birləşdirərək müalicəni aparırıq. Bu belə də olmalıdır. Bütün xaricdə, bütün andrologiya institutlarında hər bir yerdə tək dərmanla deyil, aparatlar və dərmanlar kompleks müalicə gedəndə effekt iki qat olur. Ona görə də bizim klinikada bunlar hamısı qorulub və var. İnsanlar da bundan istifadə edirlər. Bəli, biz keçən verilişimizdə də dedik, fizioterapiya ilə bağlı söhbət edirik. Gələn bu mövzunun gələn verilişlərimizdə mütləq davam edəcəklər. Yəni onu da cəmaata başa salmaq lazımdır ki, o cür müalicə alsınlar. Bu qədər. Qeyd edim ki, studiyamızın qonaqları Ukrayna Androloqlar Asosiasiyasının üzvü, Androloqiya Elmi üzrə Ukrayna Tibb Elmləri Namizədi, Dr. Canpolad Klinikasının baş həkimi Canpolad İmanov və Ukrayna Androloqlar Asosiasiyasının üzvü, Dr. Canpolad Klinikasının baş həkimi birinci müavini İdarət Mustafayev və mən, Mətbuat Mərkəzinin rəhbəri Şöhrət Eldəniz. Sağ olun, növbəti verilişlərə.